Nergis Klinikası'nda analogu olmayan, Amerika'nın önde giden şirketi olan Candela firmasının en son modeli Gentless Pro Alexandrit lazer aparatı getirilmiştir. Bu aparatın fərqi ondadır ki, Gentless Pro Alexandrit lazer aparatı qara tüklə yanaşı, ağ və sarı arzu olunmaz tükləri bir dəfəlik ləkə və iz qoymadan yox edir. Öz tezliyi və iri başlığı ilə seçilir. Xüsusi soyuducu Krio aparatından istifadə etməklə epilyasiya tam ağrısız həyata keçirilir. Nergis Klinikası, Xalq Təbabətinin siması.